Bugün sizinle növbəti uğurlu nəticəmizi paylaşmak istərdik. Pasiyentimiz Fərid Bey implant əməliyyatlı icra olundu. İstərdim ki, öz təsiratlarını sizinle bölüşsün. Salam, benim adım Fərid'dir. Məndə diş itkisi olmuşdur. Mən buna görə Rauf doktora müraciət etdim. Rauf doktor mənə implantı məsləhət gördü. Sözün açığı, mən implantdan qorxurdum, amma demək olar ki, qorxmağım bir nəticəsi, belə deyək də, hədər oldu. 15 dəqiqə ərzində implant olundum. Mən çox razıyam Rauf doktordan. Tam ağrısız əməliyyat olundum. İnşallah sizləri də Rauf doktorun yanına gözləyirəm. Çox sağ olun.